Hər bir valideyn övladının təhsil almasını, sənəd sahib olmasını istəyir. Bunun üçün əllərindən gələni edirlər. Hətta təhsilə maraq göstərməyən uşaqları belə repetitor yanına, kurslara göndərirlər ki, tək sənəd sahibi olsun. Amma şagirdlərə sənəd verən təkcə ali və orta ixtisas təhsili müəssisələri yox, həm də peşə məktəbləridir. O məktəblər ki, dövr zamanında yetərincə təcrübəli mütəxəssislər yetişdirib. 90-cı illərdən sonra isə bu məktəblərə maraq azaldı. Hətta peşə məktəbləri peşəsizlikdən əziyyət çəkdi desək yanılmarıq. Hazırda Təhsil Nazirliyinin tabeliyində 65 peşə məktəbi, 2 peşə mərkəzi, 45 peşə litseyi fəaliyyət göstərir. Bu sahəyə aid 2007-2012-ci illəri əhatə edən dövlət proqramının qəbul edilməsi, maddi-texniki bazanın gücləndirilməsindən sonra isə peşə müəssisələri yenidən dirçəlməyə başladı. Son illərdə bu təmirdən sonra məktəbə gəliş də çoxalmışdı. Artıq neçə illərdir, 3-4 ildir ki, bizim tələbə qəbulumuz 100 tələbə qəbulumuz olduğu halda 200 sənəd verilir. Biz məcburuq ki, seçim qarşısında qalaq. Yeni dövrdə peşə təhsili sektorunun qarşısında duran əsas məqsəd tələbata uyğun ixtisasların əlavə edilməsi, Sovet dövrü tələblərinə uyğun ixtisaslar üzrə isə təhsilin dayandırılması idi. Elə peşə məktəblərinin yerləşdiyi regionun xüsusiyyətlərinə uyğun mütəxəssislər hazırlaması da vacib amildir. Son dövrlər Qəbələdə turizmin sürətli inkişafı bu sahəyə uyğun kadrların hazırlanmasını vacib etdi. 2008-ci ildə fəaliyyətə başlayan Qəbələ Turizm və Otelçilik üzrə peşə tədrisi mərkəzi də məhz bu vəzifələri yerinə yetirir. Peşə mərkəzində də vəziyyət ürəyə açandı. Peşə tədris mərkəzi 2011-ci ildən fəaliyyət göstərir. Fəaliyyət göstərdiyi müddət ərzində də deməli çox böyük uğurlar qazanmış. Belə ki, mərkəz üzrə 12 ixtisas üzrə həm kənd təsərrüfatı, həm də turizm qrupları üzrə şagirdləri təhsil alırlar. Şəkidəki peşə məktəblərində də təbliğata uyğun olaraq bəzi ixtisaslar dəyişdirilib. Ofisiant, barmen, aşpaz, qənnad kimi yeni peşələr əlavə edilib. Əvəzində bugünkü tələbata uyğun olmayan çilingər, xərrat, rəngsaz və bəzi peşə ixtisaslarına qəbul dayandırılıb. Həmin obyektlərdə işləmək üçün işçi qüvvəsinə ehtiyac var deyə həmin kadrları Şəki bir sayılı peşə məktəbində hazırlanır. Bundan ötürü bütün şəraitimiz var, bütün maddi-texniki təchizat qaydasındadır, məktəb yüksək səviyyədə təmir olunmuşdur. Şəkinin Cəfərabad kəndindəki 2 saylı peşə məktəbi isə daha çox kənd təsərrüfatı üzrə ixtisaslaşmış kadrlar hazırlayır. Qubada fəaliyyət göstərən peşə litseyi də kənd təsərrüfatı təmayüllü təhsil müəssisəsi olmaqla bu sahədə peşəkar kadrların yetişdirilməsində önəmli rola malikdir. Hal-hazırda geniş profilli traktorçu maşınçı, təmirçi çilingər, avtomobil sürücüsü peşəsi üzrə 1, kəndin elektrikləşdirilməsi və rabitəsi üzrə elektrik montörü peşəsi 2 ixtisası, bundan əlavə kənd təsərrüfatı məhsullarının istehsalı ustası fermer qruplar bizə fəaliyyət göstərir, barmen ofisiant qrupu var turizm sahəsi üzrə, bir də ki, mühasib qrupu. Bu ildə fikrimiz var, bizə məsələn, heyvanlara baytarlıq xidməti operatoru ixtisasını sifariş vermək istəyirik. Qeyd edək ki, peşə təhsili müəssisələrinə həm 9, həm də 11-ci sinif şagirdləri qəbul edilə bilər. O ki, qaldı peşə litseyi ilə məktəblərinin fərqinə, litseylərdə məktəbdən fərqli olaraq peşə təhsili ilə yanaşı tam orta təhsil də verilir. Litseyləri bitirənlər mərkəzləşdirilmiş imtahanda iştirak edərək attestat da ala bilirlər. Lakin bütün bunlarla bərabər peşə məktəblərinin problemləri də az deyil. Təzə texnologiyalar var ki, istismarda, bunlara aid ədəbiyyat yoxdur. Bizdə olan avadanlılar müəyyən qismən köhnəlib. Ona görə də təzə texnikaya, təzə texnologiyalara aid müəyyən avadanlıqlara ehtiyacı vardır. Ümumi problemlərimiz yoxdur demək olar. Bir məktəbdə istilik sistemi problemi var ki, kombi sistemi çəkilmiş, lakin bunun qazla təminatı təmin olunmamışdır. Amma son zamanlar bu istiqamətdə atılan addımlar onu deməyə əsas verir ki, peşə məktəbləri daha da inkişaf edəcək və əsl peşəkarlar yetişdirəcək.